Rusiyanın Ulyanovsk vilayətində 4 azərbaycanlıdan ibarət cinayətkar dəstə ilə keçib. UxuAz xəbər verir ki, onlar oktyabrın 4-də biznesmeni oğurlamaqda ittiham edilirlər. Məlumatlara görə, onlar iş adamını ölümlə təhdid edərək 100 milyon rubl tələb ediblər. Qeyd edilir ki, saxlanılanlardan birinin üzərindən tapança aşkarlanıb. Aparılan araşdırmalar zamanı tutulanlardan birinin oğurluqla əlaqədar Rusiyada əvvəllər məhkumluq həyatı yaşadığı aydınlaşıb. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır.